Separatçılar Rusiyanın vasitəsilə regiona təsir vasitəsidir. Əlbəttə ki, burada İran da hansısa formada işin içinə girəcək. Nəzərə alsaq ki, artıq təxribatlar getdikcə intensivləşir. Hətta ötən həftələrdə Şuşa istiqamətində hərbiçilərimiz həyatını itirmişdi. Yəni istisna deyil ki, bundan sonraki dövrdə də geniş miqyaslı təxribatlara başlasın Ermənistan tərəfi və separatçılar. Separatçılar vasitəsilə belə bir şey olacağı halda, bəs burada İran hansı yerdə olacaq? Bu təxribatda İranın yeri maraqlıdır bizə. Birincisi silah təminatı. İkincisi terrorçular. Bilirsiniz ki, İran konkret kəşfiyyat məlumatlarına əsasən Azərbaycanın Qarabağ ərazisinə 4000-ə yaxın terrorçu sızdırmaq planını işləyir. Doğrudur, bu o qədər də asan məsələ deyil. Çünki birbaşa Azərbaycan-İran sərhəddindən bunu etmək, bu İranın boynunu aşmaq olardı. Bəli. Ancaq digər Ermənistan-Azərbaycan sərhəddi, nisbi sərhəddi var ki, bu sərhəddi biz qısa müddətdə yoxlama nəzarət məntəqəsi ilə öz nəzarətimizə götürməriksə, əvvəllər necə İran Rusiyanın vasitəsi ilə Qarabağa sızmışdısa, eynən həmin yol, həmin digər alternativ yollar vasitəsi ilə yenə də bu terrorçuları Azərbaycan ərazisinə sızdıra bilər. Çünki bu prosesdə, yəni Qarabağda, Azərbaycan dövlətinə qarşı bu təxribat prosesində Rusiya birbaşa iştirak edə bilmir. Əvvəla sayı yetərli deyil, ikincisi bir mənalı olaraq Azərbaycan dövləti ordusu ilə toqquşmaq istəmir, çünki bu Rusiyanın geosiyasi maraqlarına xidmət etməzdi. Ancaq Rusiya İran kimi terrorçu bir dövlətin imkanlarından əlbəttə istifadə etməyə maraqlıdır. Əks təqdirdə, İrandan gələn heyətləri, yəni terrorçu qrupları, təlimçi qrupları ard-arda Qarabağa buraxmazdılar. Bugün Azərbaycanda bəzi siyasətçilər var ki, güya Rusiyanın marağında olmadığını və İrandan gələn qüvvələrin Qarabağa buraxılmayacağını iddia edirlər. Bundan əvvəl 29 nəfərlik heyət iki qrupla məgər Qarabağa gəlmədi, onları kim buraxdı? Rusiya buraxdı. Və əmin olun ki, sabah yenə də Rusiya çox rahatlıqla, əgər sərhəd bizim nəzarətimizdə olmasa, yenə terrorçu qrupları buraxacaq. Yəni, İran bugün dünyanın əksər dövlətlərində, xüsusilə də yaxın şərqdə, Suriyada, İraqda, Yəməndə, Livanda necə proksi terrorçu qüvvələr vasitəsilə müharibə, vətəndaş müharibəsi aparırsa, eyni şeyi bugün İran-Azərbaycan ərazisində xaos yaratmaqla etmək istəyindədir. Çünki bu, İranın qısa müddətli maraqlarına uyğundur. Birincisi, İranın daxilində olan etirazlardan diqqət yayındırılır. İkincisi, nüvə bombasının hazırlanması kontekstində İsrail, Amerika Birləşmiş Ştatları və anti-İran koalisiyasının İrana qarşı hərbi əməliyyatlarından diqqəti məhz Azərbaycana yönəlik yayındırmaq istəyi var. Ona görə durum çox həssasdır və bu məsələdə təəssüf ki, Rusiya, İran, Fransa və Ermənistan bir yerdədirlər.